Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astı və Xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, xoş gördük hər birinizi. Xəbərlərin vaxtıdır, buraxılışımıza anonslarla başlayırıq. Prezident İlham Əliyev İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanı qəbul etdi. Azərbaycan-Türkiyə strateji əməkdaşlığı birgə maraqları daha da artırır. Bakıda keçirilən Azərbaycan-Türkiyə 1-ci enerji forumunda iki qardaş ölkə strateji maraqlara dair sənəd imzaladı. Hazırda Avropadakı enerji böhranı fonunda Azərbaycan və Türkiyənin dünyanın enerji xəritəsinə qazandırdığı TANAP və TAP layihələrin əhəmiyyəti daha da artır. Avropadakı enerji böhranı ərzaq məhsullarının qiymətinə də təsirsiz ötüşmədi. Bu artım əsasən ərzaq məhsullarının və yanacağın qiymətində özünü göstərir. Avropalılar bahalaşmanı necə qarşılayır? Bu vəziyyətdə qənaət etməkdən başqa yol qalmır. ASTV-nin Avropa Bürosunun araşdırmasında. Şahdəniz yatağından Türkiyəyə ixrac olunan mavi yanacağın bir qismi ixdır vasitəsilə Naxçıvana ötürüləcək. Bakıda səfərdə olan Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz detalları açıqladı. Azərbaycan və Gürcüstanın hərbi əməkdaşlığına dair iki tərəfli plan imzalandı. Müdafiə nazirlərinin görüşündə daha hansı prioritetlər müzakirə olundu? Rusiya-Ukrayna arasındakı gərginliyin artması NATO qüvvələrini hərəkətə gətirdi. Şimali Atlantika Alyansı hərbi qüvvələri döyüşə hazırlıq vəziyyətindədir. İcbari tibbi sığorta çərçivəsində göndərişlərin verilməsi qaydaları dəyişdi. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi yeni qaydaları açıqladı. Karantin rejiminin tələblərinə martın 1-nədək əməl etməliyik. Nazirlər Kabinetinin qərarı ilə Azərbaycanda xüsusi karantin rejimi uzadıldı. Paytaxt sakinləri qarlı havaya hazır olsunlar. Dövlət Yol Polisi və Bakı Nəqliyyat Agentliyi hərəkət iştirakçılarına xəbərdarlıq etdi. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev bugün İran İslam Respublikasının Xarici İşlər Naziri Hüseyin Əbir Abdullahyanı başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Dövlətimizin başçısı Aşqabadda İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisi ilə görüşünü xatırlatdı. Bu görüş zamanı gələcək əməkdaşlıqla bağlı bir çox məsələlərin müzakirə edildiyini və Azərbaycan-İran dostluq əlaqələrinin bir daha təsdiqləndiyini bildirdi. Hüseyin Əmir Abdullahyan İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev İranın dövlət başçısının salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını İran prezidentinə çatdırmağı xahiş etdi. İranın Xarici İşlər Naziri Prezident İlham Əliyevlə İran prezidenti Seyid İbrahim Rəisinin Aşqabad görüşünə toxunaraq bu görüşü ölkələr arasında əlaqələrdə dönüş nöqtəsi kimi dəyərləndirdi. Söhbət zamanı siyasi, iqtisadi, enerji, nəqliyyat, humanitar və digər sahələrdə əməkdaşlığın dərinləşdirilməsi üçün birgə səylərin davam etdirilməsinin vacibliyi vurğulandı. Görüşdə ikitərəfli əməkdaşlığımızın gündəliyinin geniş olduğu bildirildi və yaxşı nəticələrin əldə ediləcəyinə ümidvarlıq ifadə olundu.44 günlük müharibədən sonra Cənubi Qafqaz regionunda yaranan yeni reallıqlar Azərbaycanın cari il ərzində geosiyasi və geoiqtisadi mövqələrinin daha da möhkəmlənməsi ilə müşahidə olundu. Prezident İlham Əliyevin qlobal təşəbbüsləri COVID-19-a qarşı mübarizədə həmrəyliyin təmini çağırışı. Habelə, rəsmi Bakının regional əməkdaşlıq formatları çərçivəsində tərəfdaş ölkələrlə əlaqələrini gücləndirməsi onu deməyə əsas verir ki, post-müharibə mərhələsi Azərbaycanın diktə etdiyi şərtlər altında keçəcək.
Azərbaycan vətən müharibəsində qazandığı qələbədən sonra qlobal səviyyədə bir sıra mühüm mesajlar verməklə planetar xarakterli hadisələrə biganə qalmadığını nümayiş etdirdi. Şübhəsiz, region müstəvisində əldə edilən uğurlar Bakıya daha geniş arealda konstruktiv təkliflər irəli sürmək şansları yaradır. Xüsusən, bölgə dövlətləri, Türkiyə, İran, Rusiya, eləcə də Orta Asiya ölkələrinin yaxın tərəfdaşlar statusunda çıxış etməsi Azərbaycan dövlətinin verdiyi pozitiv impulsların real hədəflərə çatdığını tam şəkildə ortaya qoyur. Azərbaycan üçün Rusiya dostdur, strateji tərəfdaşdır. Mən deyərdim ki, hətta strateji tərəfdaşdan da artıqdır. Azərbaycanla Rusiya arasında etimada əsaslanan münasibətlərin səviyyəsi, o cümlədən ən həssas məsələlər barəsində Ermənistanla ortaq fikrə gəlməyimizə şərait yaradır. Düşünürəm ki, görüşümüzün yekununun nəticələri yaxşı olacaq. Bu nəticələri çox gözləmək lazım gəlməyəcək. Regionda vəziyyət daha təhlükəsiz və proqnozlaşdırılan olacaq. Təbii, Rusiya-Qarabağ məsələsi həll olunduqdan sonra regionda hərbi eskalasiyaya yol verilməməsində əsas qarantlardan biridir. Lakin proses bununla bitməyəcək. Cənubi Qafqazda yeni xarakterli münasibətlərin qurulması iqtisadi layihələrin həyata keçirilməsindən asılıdır. Belə proqramlardan biri də 3+3 formatıdır. Bu formatda ilk görüşün Moskvada təşkili Cənubi Qafqazda yeni tipli əməkdaşlığın təmini üçün istək olduğunu göstərir. Bakı və Ankaranın dəstək verdiyi 3+3 formatı bütün tərəflərin ortaq maraqlarının qorunması hesablanmış platformaya çevrilə bilər. Şübhəsiz, bu mexanizmin effektiv işləməsi Azərbaycanın post-müharibə reallıqlarından olan Zəngəzur dəhlizi layihəsini uğurla həyata keçirə biləcəyinə şübhə yeri qoymur. Zəngəzur koridorunun açılması, hesab edirəm ki, bütün bölgə üçün yeni imkanlar açacaqdır. Ümid edirəm ki, öz işğalçılıq siyasətinə görə məğlub vəziyyətdə olan Ermənistan da gec-tez anlayacaq ki, heç bir ölkəyə ərazi iddiası onlara xeyir və şərəf gətirməyəcək. Və ümid edirəm ki, yaxın gələcəkdə həm Türkiyəyə, həm Azərbaycana Ermənistanın ərazi iddialarına son qoyulacaq. Əks təqdirdə onlar daha da kötü duruma düşə bilərlər. Zəngəzur koridoru isə həm Türk dünyasını, həm Avropanı, həm qonşularımızı birləşdirə biləcək bir projedir və bugün bu projenin gerçekleşmesi işində fəal işlər gedir. Artıq Soçi və Brüssel görüşləri İrəvanın bu məsələdə tutduğu kompromissiz mövqeyə öz təsirini göstərməkdədir. Paşinyanın öz ətrafına Azərbaycanla avtomobil yollarının açılması faktı ilə üz-üzə dayana bilərik fikrini çatdırması, Ermənistanın regional kommunikasiyaların açılmasına mani ola bilməyəcəyindən xəbər verir. Ona görə ki, Ermənistan ərazi iddialarında artıq bütün Türk dünyası ilə üz-üzə qalacağından ehtiyatlanır, uzun zaman güvəndiyi Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının iki üzvünün Azərbaycanı qələbə münasibəti ilə təbrik etməsi və yeni yaranan Türk Dövlətləri Təşkilatında təmsil olunması ermənilərin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına olan ümidləri puça çıxarır. Nəhayət, Ermənistan regional oyunçu və iqtisadi cəhətdən rentabilli ölkə imicini də tamamilə itirir. Təbii, nəqliyyat kommunikasiyalarının açılmaması məsələsində qonşu dövlətlərlə yanaşı Avropa təşkilatlarından da yetərli dəstək ala bilməyən İrəvan, Azərbaycan və Türkiyənin flaqman olacağı altılıq platformasının iqtisadi səmərəsizliyi barədə qeyri-rasional nəzəriyyələr irəli sürməklə əsas hədəfdən Zəngəzur dəhlizinin reallığa çevrilməsindən yayına bilməyəcək. Azərbaycanın dünyaya qəbul etdirdiyi yeni reallıqlar isə məhz Zəngəzur dəhlizi timsalında regional konfiqurasiyanın formalaşmasına hesablanır. Malik Həsənov, Lalə Məmmədova, ASTV Xəbər. Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən islahatlar, eləcə də əhaliyə göstərilən xidmətlərdə innovativ metodların tətbiqi korrupsiya və rüşvətxorluğa qarşı mübarizədə effektiv nəticələrin əldə edilməsinə səbəb oldu. Dünya miqyasında Azərbaycan brendi kimi tanınan asan xidmət vətəndaş məmur təmaslarını minimuma endirməklə antikorrupsiya siyasətində bir real təsirini göstərdi. Dövlət tərəfindən irəli sürülən mübarizə tədbirləri vətəndaşlar tərəfindən rəğbətlə qarşılanır və onların ölkə başçısı ətrafında daha sıx birləşməsini təmin edir. Korrupsiyoner cəmiyyətlərdə hakimiyyətlə xalq arasında dərin uçurum yaranır,
İctimai münasibətlər sistemində mənəvi degradasiya baş verir. Bu kimi negatif tendensiyaların ortaya çıxmaması üçün son illər ölkədə korrupsiya və rüşvətxorluqla mübarizə daha aktiv fazaya keçirildi. Azərbaycan dövləti Prezident İlham Əliyevin islahatlara alternativ yoxdur tezisi əsasında mövcud münasibətlərin tənzimlənməsi, qanunun aliliyi və hüquqi dövlətin ən ideal mexanizmlərini tətbiq etmək istiqamətində uğurlu addımlar atdı. Heç kim qanundan üstün deyil və əgər kimsə fikirləşir ki, onun yaxınları, tanışları, qohumları, yüksək vəzifəli dostları onlara kömək edəcəklər, səhv edir. Qanun qarşısında hamı bərabərdir və korrupsiya və rüşvətxorluq Azərbaycan cəmiyyətində olmamalıdır. Geniş miqyaslı araşdırmalar nəticəsində ayrı-ayrı şəhər və rayonlarda praktiki fəaliyyətə keçirilməsi, qanun pozuntularına yol verən şəxslərin aşkara çıxarılaraq cinayət məsuliyyətinə cəlb edilməsi, ölkə rəhbərliyinin bu kimi hadisələrə münasibətdə sərt mövqe sərgilədiyini bir daha təsdiqlədi. Bununla belə dövlət cəmiyyətdə sabitliyi, eyni zamanda vətəndaşın hakimiyyətə olan inamını sarsıdan korrupsiya və rüşvətxorluqla mübarizədə ənənəvi üsullarla kifayətlənmədi. Çünki korrupsiya və rüşvətxorluğa qarşı mübarizə tək inzibati deyil, həm də maarifləndirici tədbirlərin görülməsindən, vətəndaş-məmur təmaslarının minimuma endirilməsindən keçir. Bu baxımdan asan xidmətin yaradılması, nağd hesablaşmalardan imtina və digər innovativ metodların tətbiqi məlum problemlərin aradan qaldırılmasında müstəsna rol oynadı. Asan xidmət mərkəzlərinin istifadəyə verilməsi, müasir texnologiyaların, bir qapı prinsipinin tətbiq olunması, şəffaflığın təmin edilməsi, korrupsiya hallarının tam aradan qaldırılması və son nəticədə vətəndaşların razı salınmasında həllici rol oynadı. Əlbəttə ki, asan xidmətin fəaliyyətinə qayıdarkən bir də demək istəyirəm ki, bu xidmətin timsalında bizim müasir yanaşmamızı görürük. Onu görürük və sübut edirik ki, korrupsiyayla, rüşvətxorluqla nəinki mübarizə aparmaq mümkündür, uğur qazanmaq mümkündür və biz bütün vasitələrdən istifadə edirik. Əlbəttə, burada hesab edirəm ki, əsas rol sistem xarakterli tədbirlərdədir. Azərbaycanın korrupsiya və rüşvətxorluğa qarşı mübarizədə effektiv fəaliyyət göstərdiyi beynəlxalq səviyyədə də etiraf olunur. Rəsmi Bakı hazırda Birləşmiş Millətlər Təşkilatı, Avropa Şurası, Beynəlxalq Antikorrupsiya Akademiyası və digərləri ilə sıx əməkdaşlıq əlaqələri qurub. Müxtəlif dövrlərdə dərc olunan hesabatlara əsasən, Azərbaycan Avropa Şurasına üzv 50 ölkə arasında ilk 10-luqda qərarlaşıb. MDB ölkələri arasında isə birinci yerdədir. Əlbəttə, əldə edilən nəticələr korrupsiyaya qarşı mübarizə sahəsində güclü siyasi iradənin ortada olduğunu göstərir. Bununla belə, dövlət tərəfindən daim korrupsiya faktoru ətrafında möhtəkirliyin yol verilməzliyi bəyan edilir. Bu kimi məsələlərdə hər zaman ayıq sayıq olmağın, həyata keçirilən mübarizə tədbirlərinə vətəndaşların da dəstək göstərməsinin vacibliyi vurğulanır. Prezidentin təbirincə söyləsək, vətəndaşlar da hər bir qanun pozuntusu barədə vaxtında məlumat verməlidir. Ancaq bu məlumatlar səhih olmalı, kimlərisə qaralamaq məqsədi daşınmalıdır. Yəni, necə ki, həmrəylik göstərərək bir nömrəli problemimizi həll etdik. Torpaqlarımız işğaldan azad olundu. Bundan sonra ictimai nəzarəti daha da gücləndirərək, haqqında danışdığımız cinayət hallarının qarşısını tam ala, bu həmrəyliyimiz sayəsində bütün problemlərimizi geridə qoya bilərik. Cəsarət Qəmbərli, Nuran Ələkbərli, ASTV Xəbər. Azərbaycan-Gürcüstan hərbi əməkdaşlığı regionda təhlükəsliyinin təmin edilməsinə mühüm bir rol oynayır. Bu barədə Müdafiə Naziri Zakir Həsənovun Gürcüstanlı həmkarı Canşer Buluçiladze ilə görüşündə bildirilib. Qonaqlara azad edilən ərazilərdə görülən işlər barədə məlumat verilib və Gürcüstanın Müdafiə Naziri regionda sülhün bərqərar olmasının mühüm əhəmiyyət kəsb etdiyini vurğulayıb. Görüşdə hərbi əməkdaşlığın inkişaf perspektivləri, birgə hərbi təlimlərin keçirilməsi barədə fikir mübadiləsi aparılıb. Sonda müdafiə nazirlikləri arasında növbəti il üçün iki tərəfli əməkdaşlıq planı da imzalanıb.
Türkiyə ilə Azərbaycan regionda yeni enerji əməkdaşlığı platformasının yol xəritəsini cızırlar və bu vaxta qədər mövcud olan ənənəvi karbohidrogen neft-qaz məhsullarının birgə istehsalı, daşınması və satışına energetika sahəsinin digər sektorları da əlavə olunacaq. Xüsusilə Qarabağda yaşıl enerji konsepsiyası çərçivəsində əməkdaşlıq üçün çox geniş imkanlar var və bütün bunlar Bakıda keçirilən Azərbaycan-Türkiyə 1-ci enerji forumunun əsas müzakirə mövzusu olub. Azərbaycan və Türkiyə energetika sahəsində yeni əməkdaşlığın perspektivlərini müəyyənləşdirib. Bundan sonra nəinki ənənəvi neft-qaz və kimya sektorunda, eləcə də elektrik enerjisi, yaşıl enerji konsepsiyası çərçivəsində alternativ və bərpa olunan enerji mənbələrinin birgə işlənməsi və ixracı sahəsində layihələr həyata keçiriləcək. Bütün bunlar 2021-ci ilin 15 iyun tarixində Azərbaycan və Türkiyə dövlət başçılarının imzaladığı Şuşa bəyannaməsində əksini tapan müddialarda yer alıb. Bugün keçirilən Azərbaycan-Türkiyə 1-ci enerji forumu da məhz əməkdaşlığın yeni yol xəritəsinin cızılmasına həsr olunub. Şuşa bəyanatında eyni zamanda qaz və elektrik enerjisi sahəsində də əməkdaşlığın inkişaf etdirilməsi haqqında da müvafiq müddəalar vardır. Biz də bugün 1-ci enerji forumu çərçivəsində həm neft-qaz, həm petrokimya, həm də eyni zamanda elektrik enerjisi bazarı, bərpa olunan enerji, enerji effektivliyi, eyni zamanda enerji sektorunun tənzimlənməsi və digər adiyyatı sahələr üzrə əməkdaşlıq haqqında danışıqlar apardıq. Energetika Naziri Pərviz Şahbazov bildirdi ki, Türkiyəyə 2018-ci ilin iyul ayından 2021-ci ilin dekabrına dək TANAP xətti ilə 13,6 milyard kub metr təbii qaz nəqli olunub. İlin 11 ay ərzində isə qardaş ölkəyə nəqli olunan 7,7 milyard kub metr təbii qazın 5,1 milyard kub metri TANAP-ın payına düşüb. Ümumiyyətlə, Türkiyənin qaz bazarına 2007-ci ildən indiyə kimi Şahdəniz yatağından 85 milyard kub metrdən çox təbii qaz ötürülüb. Forumda qeyd olundu ki, Azərbaycan bugün Avropada enerji təhlükəsizliyinə öz töhfəsini verir. Star Neft Malı zavodu, Petkim kimi layihələrin timsalında ölkəmizin Türkiyədəki investisiya fəaliyyətindən də danışıldı. Vurğulandı ki, Azərbaycanın Türkiyədəki sərmayesi artıq 19 milyard dollardan çoxdur. Bu isə Prezident İlham Əliyevin ifadə etdiyi kimi, ancaq qardaş ölkəyə bu qədər vəsait, bu qədər yatırım qoyula bilər. Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz isə dedi ki, işğaldan azad edilmiş ərazilərdə tətbiq edilməsi planlaşdırılan yaşıl enerji konsepsiyası çərçivəsində bundan sonra həm dövlət, həm də özəl sektor ilə Azərbaycanın yanında olacağıq. Bildirdi ki, bu yola həm regionda davamlı sülhün bərqərar olması, həm də işğaldan azad edilən rayonların yenidən qurulması üçün Azərbaycanla koordinasiyalı fəaliyyət göstərməyə davam ediləcək. Karbohidrogen sənayesi sahəsində birgə həyata keçirilən çoxsaylı uğurlu əməkdaşlıq təcrübəsinin bərpa olunan enerji sahəsinə transferi əlaqələri yeni təkan verəcək. Özəlliklə Qarabağın azad olmasından sonra o bölgədə yapılmaq istənən altyapı və üst yapı çalışmalarına Türkiye Cumhuriyeti Hükümeti olarak destek verdiğimizi, bundan sonra da vereceğimizi ifade etmek isterim. Yine muhterem Prezident Sayın Aliyev'in yeşil enerji dönüşümünün bu bölgeden başlatılması konusundaki vizyoner yaklaşımı son derece mühim. Biz de bize düşeni yerine getirmek arzusundayız. Şahdəniz yatağının işlənməsinin birinci mərhələsi üzrə razılaşma isə bu il yenilənib və bu razılaşma çərçivəsində Türkiyəyə 2024-cü ilin sonuna dək 10 milyard kub metrdən artıq qaz nəqli gözlənilir. Türkiyəyə ixrac olunan mavi yanacağın bir qisminin İğdır-Naxçıvan qaz boru xətti ilə Naxçıvana da ötürülməsi üzərində iş aparılır. Tikintisinə hazırlıq işləri aparılan İğdır-Naxçıvan qaz boru kəmərinin illik ötürmə gücü 500 milyon kub metr olacaq. Bu kəmərin fəaliyyətə başlaması Naxçıvana qazın tədarükünü şaxələndirəcək. Azərbaycan-Türkiyə 1-ci enerji forumunda gələcək əməkdaşlıqla bağlı 6 sənəd imzalandı. Təbii qazın tədarükünə, mədənçilik sahəsində əməkdaşlıq, mineral xammal ehtiyatlarından istifadə, elektrik enerjisinin istehsalı və ixracına dair imzalanan sənədlər enerji əməkdaşlığının genişləndirilməsini, yeni əməkdaşlıq imkanlarını dəyərləndirilərək onların konkret layihələr vasitəsilə reallaşdırılmasını hədəfləyir. Əli Rzayev, Urfan Əliyev, Lalə Məmmədova, ASTV Xəbər.
İcbari tibbi sığorta çərçivəsində göndərişlərin verilməsi qaydalarına dəyişiklik olunub. Dəyişikliyə görə bundan sonra vətəndaşlar istənilən dövlət tibb müəssisəsinə ixtisaslaşdırılmış ambulator yardım üçün göndərişsiz müraciət edə biləcəklər və məqsəd də sığorta olunanların tibbi xidmətlərə əl çatanlığının artırılmasıdır. Bu barədə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyində keçirilən brifinqdə məlumat verilib. Yaşadığı yerdən asılı olmayaraq hər bir tibb müəssisəsinə müraciət edə bilər. Tutalım, Şəki rayonunda qeydiyyatdadır. Bakı şəhərində istənilən dövlət tibb müəssisəsinə müraciət edə biləcəkdir. Bu dövlət tibb müəssisələrinin siyasına aiddir. Birləşmiş şəhər xəstəxanaları, Birləşmiş uşaq xəstəxanaları, vərəm dispanserləri, kliniki mərkəzlər, müalicə diaqnostika mərkəzləri, rayon və şəhər mərkəzi xəstəxanaları. İkinci əsas dəyişikliyimiz özəl tibb müəssisələri ilə bağlıdır. Bildiyiniz kimi Agentliyin 27 sayda özəl tibb müəssisəsi ilə müqaviləsi vardır. Əgər vətəndaşa təcili və təxirə salınmaz tibbi yardım ehtiyac olarsa stasionar şəraitdə, bu zaman həmin tibb müəssisəsində agentlik hesabına vətəndaş tibbi yardım ala biləcəkdir. Üçüncü dəyişikliyimiz isə digər dövlət tibb müəssisələri nəzdində olan tibb müəssisələri ilə bağlıdır. Tibb müəssisələri vardır ki, və orada çalışan insanlar öz tibb müəssisələrinə müraciət etmək üstünlük verirlər. Lakin o tibb müəssisələrində stasionar şəraitdə bəzi tibbi xidmətləri göstərmək mümkün olmur. Bu halda həmin tibb müəssisəsi birbaşa olaraq agentliyə müraciət edir və vətəndaşa lazım olan stasionar şəraitdəki tibbi xidmət üçün agentlik həmin vətəndaşı yönləndirir özəl tibb müəssisələrinə. Davam edirik. Xüsusi karantin rejiminin tələblərinə martın 1-nə kimi əməl etməliyik. Nazirlər Kabinetinin qərarına əsasən koronavirus infeksiyasının ölkə arasında yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə Azərbaycan arasında xüsusi karantin rejiminin müddəti 2022-ci il 1 mart səhər saat 6-ya kimi uzadılıb. Azərbaycana COVID-19 əleyhinə daha 4 milyon 431 doza peyvəndin gətirilməsi gözlənilir. İndiyə qədər isə ölkəyə 14 milyon 92.460 doza vaksin gətirilib. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyindən bu barədə məlumat verilib və pandemiyanın yayılmasının məhdudlaşdırılması, əhali arasında xəstələnmə və ölüm hallarının qarşısının alınması məqsədilə Azərbaycanda CoronaVac, AstraZeneca, Vaxzevria, BioNTech, Pfizer, Sputnik V vaksinlərinin istifadəsi də təmin olunur. Və rəqəmlərə nəzər yetirək, COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 28.142 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olanların sayı 3083, ikinci mərhələ üzrə isə 3634 nəfərdir. Booster doza vaksinlərinin sayı 21.425, vurulan peyvəndlərin ümumi sayına gəldikdə 11.125.458-dir. Azərbaycanda daha 648 nəfər koronavirusa yoluxub, 1365-i sağalıb, 16 nəfər vəfat edib. Hazırki dövrədək 612.205 nəfər koronavirusa yoluxub, 590.155-i sağalıb, 8.238 nəfər vəfat edib. Aktiv xəstə sayı 13.812-dir. Son sutkada 9.891, ümumilikdə 5.777.429 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Avropada COVID-19-un omikron variantının çox sürətlə yayılması fonunda ölkələr məhdudiyyət tədbirlərini tətbiq edirlər və pandemiya ilə mübarizədə əsas gündəm yenə vaksinasiyadır. Üretim başlamış oldu. Türkiyənin Səhiyyə Nazirliyi COVID-19-a qarşı yerli istehsal olan Turkovak peyvəndinin təcili istifadəsinə icazə verib. Yaxın vaxtlarda preparatın kütləvi istehsalı başlayacaq. Bu barədə Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat verib. Fransanın Səhiyyə Nazirliyi isə ölkədə hazırda pandemiyanın 5-ci dalğasının müşahidə edilməsi ilə bağlı açıqlama yayıb. Qurumun rəhbəri Olivier Véran BFM telekanalının müsahibəsində omikronun yanvarın əvvəlində dominant ştama çevriləcəyini proqnozlaşdırıb. Onun sözlərinə görə yaxın vaxtlarda sutkalıq yoluxma sayı 100 minə çata bilər. Lakin Olivier Véran əhalinin əksər hissəsinin vaksinasiya kursunu keçdiyinə görə karantin tədbirlərinin sərtləşdirilməsinin hazırda gündəm olmadığını bildirib. Le variant Omicron, que ce soit en Afrique du Sud, au Danemark, social distancing for us. Yeri gəlmişkən Finlandiyada Milad bayramı ərəfəsində ictimai iyəşə müəssisələrinin fəaliyyəti ilə bağlı məhdudiyyətlər sərtləşdirilir. Bayram ərəfəsində restoranlar saat 22-də, dekabrın 28-dən isə saat 18-də bağlanacaq. Məhdudiyyətlər 3 həftə qüvvədə qalacaq.
Portugaliyada isə dekabrın 26-sından gecə klubları və barlar bağlanır. İşçilər distant rejimə keçirilir. Mağazalara gələnlərin sayına məhdudiyyət qoyulacaq. Otellərdə qalmaq, restorana və tədbirlərə gəlmək üçün negativ test nəticəsi tələb olunacaq. Yeni il ərəfəsində açıq havada ondan çox insanın bir yerə toplaşmasına icazə verilməyəcək. İsraildə də koronavirusun omikron ştammının daha da yayılmasının qarşısını almaq üçün qaydalara sərtləşdirilir. Koronavirusla mübarizə üzrə hökumət komissiyası əsasən ticarət mərkəzlərində müştərilərin sayını məhdudlaşdırılacağını açıqlayıb. Həmin məkanlarda yerləşən restoranlar yalnız müvafiq sertifikatı olanlar üçün açıq olacaq. Fərda Abbasova, Tural Orucov, ASTV Xəbər. Avropa ölkələrinin əksəriyyətində istehlak məhsullarının qiymətində artım müşahidə edilir. Ekspertlərin proqnozlarına görə, xüsusilə enerji daşıyıcılarının bahalaşması gələn ildə davam edə bilər. Bu barədə ətraflı Avropa təmsilçimiz Elzar Ağayevin reportajında. Son bir neçə ildə dünya iqtisadiyyatındakı durğunluq Avropada qiymət artımı ilə müşahidə edilir. Bu artım əsasən ərzaq məhsullarının və yanacağın qiymətində özünü göstərir. Bu baxımdan Fransa da istisna deyil. Ötən ilin 11 ayı ərzində Avropada orta inflyasiya səviyyəsi 4,1%-dən çox olub. Bu isə köhnə qitədə istehlak mallarının qiymətlərinin son 13 ilin ən yüksək səviyyəsinə çatmasına gətirib çıxarıb. Avropa İttifaqı Statistika Agentliyinin açıqlamasına görə enerji daşıyıcılarının qiymətləri orta hesabla 17,4%, ərzaq məhsulları 2,1%, xidmət haqları 1,7% bahalaşıb. Qiymət artımı bir tərəfdən pandemiya səbəbindən dünya iqtisadiyyatındakı durğunluqla əlaqələndirilirsə, digər tərəfdən təbii qaz böhranının nəticəsi hesab edilir. Bahalaşma Avropalıların həyatına təsirini göstərir. Mən tək yaşayıram. Ərzağa, geyimə o qədər də çox pul vermirəm. Amma yenə də mağazalarda artım hiss edirəm. Əsas pul evin qızdırılmasına və təbii qaza gedir. Bu vəziyyətdə qənaət etməkdən başqa yol qalmır. Bahalaşma hələ ki cüzidir, amma bu hər ay davam edir. Mənim kiçik biznesim var. Bizim aldığımız kağız hər dəfə bahalaşır. Təbii ki, biz də göstərdiyimiz xidmətin qiymətini az da olsa qaldırmalıyıq. Qiymət artımını evə gələn qəbizlərdən hiss edirəm. Qaz və elektrik ödənişlərində dəyişikliklər var. Düşünürəm ki, bu pandemiya ilə əlaqədardır. Son 6 ayda Avropanın 16 ölkəsində əhalinin istehlak etdiyi elektrik enerjisinin, 20 ölkəsində isə mavi yanacağın qiymətində artım baş verib. Ən yüksək artım Sloveniya, Polşa, Rumıniya və Danimarkada qeydə alınıb. Bu ölkələrdə elektrik enerjisi və mavi qaz orta hesabla 12% bahalaşıb. Enerji daşıyıcılarının bahalaşması gözlənildiyi kimi əsas təsirini benzin və dizelin qiymətlərinə göstərib. Yanacağın qiymətindəki artım bütün Avropa ölkələri üçün xarakterikdir. Bu tablodan qiymətləri görə bilərsiniz. SP95Y10 benzininin 1 litri 1 avro 56 sentə təxminən satılır. Halbuki 2 ay bundan əvvəl biz onu 1 avro 30-35 sentə alırdıq. Yəni son 2 ay ərzində 25-20 sentə təxminən bahalaşma baş verib. Qeyd edim ki, Avropada yanacağın qiyməti tənzimlənmir. Yəni bu hələ orta qiymətdir. Digər yanacaq doldurma məntəqələrinin bir çoxunda daha baha satılır yanacaq. İstehlak məhsullarının qiymətindəki bahalaşma bəzi Avropa ölkələrində rüsum və digər yığımların da artırılması ilə müşahidə edilir. Məsələn, Almaniyada ötən ay yol hərəkəti qaydalarının pozulmasına görə cərimələr 2 dəfə qaldırıldı ki, bu da 2021-ci il ərzində cərimələrin məbləğində ikinci artımı idi. Misal üçün, əgər əvvəl sürət həddini şəhər içində 20 km/s aşmağın cəriməsi 35 avro idisə, indi bu məbləğ 70 avroya qaldırılıb. Yaxud şəhərlərarası magistralda sürət həddini 50 km/s aşdıqda 160 avro ödənilirdisə, indi bunun üçün 2 dəfə çox, 320 avro ödəmək lazımdır. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu. Azərbaycanda son illərdə ölkə üzrə çoxuşaqlı ailələrin sayının azalması müşahidə olunur. Azərbaycanda mövcud ailə münasibətləri, sosial-psixoloji təhlil, ictimai rəy sorğusu və sosioloji tədqiqatın nəticələrində məhz bu barədə məlumat verilir. Sorğunun bugün keçirilən təqdimatında eyni zamanda ailə münasibətləri ilə bağlı digər məsələlərə də toxunulub. Uşaq sayı az olsun. Ancaq adam yaşlananda da hiss edirsən ki,
Adama çox evlat gözəldir. Qardaşa qardaş dayaq, bacıya bacı ki dayaq, bir-birləri ilə sirlərin bölüşsünlər də. Evə bir yaxşı qazanç gəlsə, əlbəttə ki, çox uşaqlı yaxşıdır. Bir uşaq olmaz, azı üç uşaq olmalıdır. Ailə kiçik bir dövlətdir. Dövlət isə böyük bir ailə. Ölkənin gələcəyi olan uşaqların sağlam ailə mühitində yetişməsi üçün ailə daxili münasibətlərin, ailədə gender bərabərliyinin və iqtisadi sosial vəziyyətinin öyrənilib araşdırılmasına ciddi ehtiyac var. Azərbaycanın mövcud ailə münasibətləri sosial-psixoloji təhlil ictimai rəy sorğusunun nəticəsində bugün tək uşaqlı ailələrin sayının artdığı ortaya çıxıb. Yaranan problemlər isə bundan kifayətlənmir. Sosial faktorlar ailə bağlarına, ailənin möhkəmliyinə təsir edir. Bir sıra hallarda o ailələrdə qadınlara şiddət, qız uşaqlarına bir sıra hallarda o keçmişdən gələn möhmatçı baxışlar ayrı-ayrı bölgələrdə xüsusi özünü göstəribdir. Biz ümid varıq ki, bu tədqiqat işi yəni müəyyən bir zamanda gündəmdə olacaqdır. Bunu media məkanında geniş şəkildə onun ətrafında diskussiyalar olacaqdır və bütün hallarda biz bu tədqiqat işinin yekununda deyirik ki, ailələri qorumaq lazımdır. Sorğu zamanı ötən 10 illər ərzində keçmiş ailə modelləri, yeni müasir ailə modelləri, ailəyə təsir edən sosial-iqtisadi faktorlar, ailədə kimlik məsələləri, ailənin statusu, kişi dominantlığı, qadınların yeni cəmiyyət quruculuğu prosesində məsuliyyətlərinin bölüşdürülməsi, o cümlədən media məkanından qaynaqlanan təsirlər də tədqiq olunub. Layihə gələcəkdə ailə strategiyasının hazırlanmasında da baza rolunu oynayacaq. Həm o sənədin hazırlanması, həm o strategiyadan irəli gələn milli fəaliyyət planının hazırlanması və daha sonra da onun həyata keçirilməsi üçün bu tədqiqatın çox vacib əhəmiyyəti var. Burada təbii ki, mövcud vəziyyət, problemlər, müsbət nəticələr və hansı sahə daha gücləndirilməlidir, hansı effektiv mexanizmlər tətbiq edilməlidir, bununla bağlı tapşırıqlar orada olacaqdır. Hazırlanacaq ailə strategiyası, ailə daxili münasibətlərin sosial, iqtisadi və mədəni mənəvi cəhətdən tənzimlənməsi, müasir ailənin dayanıqlığının möhkəmləndirilməsi yönündə dövlətin fəaliyyət planına dəstək verəcək. Niftulla Məmmədli, Allahverdi Məmmədov, Alidə Fərhadqızı, ASTV Xəbər. Davam edirik. Ötən axşamdan şimal rayonlarına güclü qar yağıb və ən çox yağıntı Qubanın Buduq və Qırıs kəndində qeydə alınıb. Burada temperatur mənfi 15 dərəcəyə inib, qarın qalınlığı isə 25 sm-ə çatıb. Nəticə etibarilə Ucuqar dağ kəndlərinə gedən yollarda avtomobillərin hərəkətində çətinlik yaranıb. Yolların təmizlənməsi üçün əraziyə ağır texnikalar və canlı qüvvə cəlb olub. Hidrometeoroloqların məlumatına görə bu gecə saatlarında yenidən yolların buz bağlayacağı gözlənilir və bu istiqamətdə hərəkət edən sürücülərdən ehtiyatlı olmaq, zərurət yaranmadığı təqdirdə avtomobillərdən istifadə etməmək tövsiyə olunur. Quba 5 saylı yol istismar idarəsinin texnikası və canlı qüvvəsi hal-hazırda yolun hərəkət zolağı qardan təmizlənməsi ilə məşğuldur və yolun hərəkət zolağı qardan təmizləndən sonra ərazidə olan işçilər vasitəsilə buzlaşmaya qarşı qumcuz qarşığı sefilir və nəqliyyatın hərəkəti həm Xınalıq istiqamətinə, həm Quba istiqamətinə nəqliyyatın hərəkəti bərpa olunur. Və havaların kəskin soyuması ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsi hərəkət iştirakçılarına xəbərdarlıq eləyib, bildirilir ki, dekabrın 23-24 tarixlərində gözlənilən hava məlumatını nəzərə alaraq yollarda qəzaların baş verməməsi üçün sürücülərdən nəqliyyat vasitələrini idarə eləyərkən diqqətli olmağı, avtomobillərin texniki sazlığını, xüsusilə də şinlərinin mövsümə uyğunluğunu təmin etməyi, hərəkət zamanı meteoroloji şəraiti düzgün qiymətləndirməyi və təbii ki, yol hərəkət qaydalarına dəqiqliklə riayət etməyi xahiş edirlər. Öz növbəsində Bakı Nəqliyyat Agentliyinin də gözlənilən qeyri-sabit hava şəraiti ilə bağlı xəbərdarlığında paytaxt sakinlərindən qarlı hava şəraitinin davam etdiyi günlərdə ictimai nəqliyyatdan istifadəyə üstünlük verilməsi tövsiyə olunur. Və hörmətli tamaşaçılar, bu arada yeri gəlmişkən, qış mövsümü ilə əlaqədar Bakı Şəhər İcra Hakimiyyətində xüsusi bir qərargah yaradılıb və tədbirlər planı da təsdiqlənib. Şəhər təsərrüfatı üçün yeni xüsusi təyinatlı texnikalar da alınıb. Bu barədə ətraflı əməkdaşımız Elmir Məmmədov danışacaq. Bu il payız və qış mövsümü ilə bağlı əlavə olaraq 6 ədəd xüsusi təyinatlı texnikalar alınıb ki, bunlar da eyni vaxtda şəhərin qar və buz örtüyünün təmizlənməsində xidmət edəcək. Bundan əlavə, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən 24 saatlıq xüsusi qərargah da yaradılıb. Bu
qış aylarında paytaxt küçələrinin qar və buzdan təmizlənməsi məqsədi ilə əlavə olaraq 6 xüsusi təyinatlı texnika alınıb. Paytaxtın bütün rayonlarında, idarə və müəssisələrdə, departament və təşkilatlarda tədbirlər planları hazırlanıb. Bakı şəhər icra hakimiyyətində də yaradılan qərargahdan işlərə ümumi nəzarət həyata keçiriləcək. Qış aylarında havanın kəskin soyuq, qarlı şaxtalı keçən günlərində qərargah üzvlərinin təsərrüfat xidmətlərinin xüsusi rejimdə çalışacağı, hər hansı ciddi hal aşkarlanarsa dərhal aradan qaldırılması məqsədi ilə operativ tədbirlərin görülməsi üçün tapşırıqlar verilib. Yerlərdə kifayət qədər qum, duz və lazım invertar ehtiyatı yaradılıb. Sanitariya və Texniki Təmizlik İdarəsinin balansında olan 50-dən çox qış mexanizmi və maşınları tam işlək vəziyyətə gətirilərək istirahət xəttinə düzülmüş və keçən illərdən fərqli olaraq hər il 4000 tondan çox, 5000 tona qədər duz texniki ehtiyatı görürdüsə, bu il artıq 5000 tondan çox texniki duz vasitəsi ehtiyatı görmüşük. Xüsusi işçi qruplar yaradılmış və həmin işçi qruplar Bakıyan inzibati ərazisi üzrə 12 rayonda fəaliyyət göstərirlər. Xüsusi təyinatlı texnikalar hazır vəziyyətə gətirilib. Əsas, köməkçi, məhəllə daxili yolların, səkilərin, obyektlərin qarşısının qardan vaxtında təmizlənməsi məqsədi ilə cavabdeh təşkilatlar müəyyənləşdirilib. Elmir Məmmədov, Tofiq Ağayev, ASTV Xəbər. Digər aidiyyatı qurumlar hansı işlər hazırlıq görür? Demək, qış fəslinin gəlişi və təbii ki, bugün axşamdan müşahidə olunacaq soyuq hava şəraiti işığa, qaza, istiliyə tələbatı da artırır. Müvafiq qurumlar soyuq qış aylarında vətəndaşların bu tələbatını ödəməyə hazırdırmı? Əməkdaşımız Toğrul Quluzadə bu məsələni araşdırıb. Havanın kəskin soyuması işığa, qaza bir sözlə istiliyə tələbatı artırır. Verilən proqnozlara əsasən sabahdan etibarən havanın temperaturu kəskin enəcək. Bu barədə artıq müvafiq qurumlar neçə gündür əhaliyə xəbərdarlıq edir. Bəs əlaqədar qurumlar qış mövsümünə hazırdırmı? Sualımıza cavab olaraq Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, qazanxana və istilik məntəqələrində nasoslar, elektrik mühərrikləri təmir olunub, qazanlar və istilik mübadilə aparatları mexaniki və kimyəvi üsulla təmizlənib. Hazırda Azər İstilik Təchizatın fəaliyyətdə olan 563 qazanxanası və 88 istilik məntəqəsi normal işçi rejimdə fəaliyyətini davam etdirir. Həmin qazanxanalar vasitəsilə 3870 yaşayış binası, həmin yaşayış binalarında 184000-dən artıq mənzil, o cümlədən qazanxananın xidmət zonalarına daxil olan bütün məktəb, uşaq bağçası, səhiyyə müəssisələri və digər sosial və təsərrüfat obyektləri normal istiliklə təmin olunurlar. Azərqaz İstehsalat Birliyindən isə bildirildi ki, qazla təminatının havanın hansı vəziyyətdə olmasına asılı olmayaraq, hətta gözlənilməz hallarda belə davamlı və təhlükəli səyahata keçirilməsi əsas vəzifədir. İstehsalat Birliyinin bununla əlaqədar mobil qrupları da fəaliyyət göstərir. Bu qruplar istər force major hallarda, yəni təbii havaların kəskin pisləşməsi, təbii fəlakətlər, eyni zamanda digər səbəblərlə bağlı, tam olaraq bu mobil qruplar mükəmməl formada formalaşdırılıb, günündən, saatından asılı olmayaraq hansısa bir qəza halı baş verərsə, birliyin mobil qrupları dərhal həmin hadisəyə reaksiya verir və yerindəcə hadisənin deməli, həllini istiqamətində lazım olan bütün addımları atır. Respublika ərazisində istehlakçıları xüsusilə qış aylarında keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin etmək üçün geniş miqyaslı tədbirlər həyata keçirilib. Qış mövsümü üçün yarım stansiyaların, paylayıcı qurğuların, kabel və hava elektrik veriliş xətlərinin normal və qəzasız iş rejimini yaradılması məqsədi ilə ciddi və təxirəsalınmaz tədbirlər hələ yay aylarından həyata keçirilib. Elektrik enerji təchizat şəbəkəmizi elə formalaşdırırıq ki, təbiət hadisələri, kənar müdaxilə faktorları istehlakçıların fasiləsiz enerji təminatına daha az təsir etsin. Abonentlər yarana biləcək nasazlıq və operativ müdaxilə ilə bağlı 24 saat fasiləsiz fəaliyyət göstərən Azər İstilik Təchizat Açıq Səhmdar Cəmiyyəti 956, Azəri Qaz İstehsalat Birliyinin 104-185, Azəri Işıq Açıq Səhmdar Cəmiyyətinin 199 çağrı mərkəzi ilə əlaqə saxlaya bilərlər. Məsələnin aktuallığını nəzərə alaraq, qışa hazırlıq səviyyəsi ilə bağlı suallarımızı qurumlara ünvanladıq. Aldığımız cavablardan belə qənaətə gəldik ki, bu qış evimiz isti, işıqlı və kəsintisiz qazla təmin olunacaq. Reallıqda isə necə olacaq, gələcək göstərəcək. Toğrul Quluzadə, Vüsal Qaraca, ASTV Xəbər.
Devam edirik. Su itkilərinin və israfçılığın qarşısını alması üçün görülən tədbirlər də devam etdirilir. Bu məqsədlə Suraxanı rayonunda reyd keçirilib və bir neçə obyektdə sudan qanunsuz istifadə halları aşkarlanıb. İçməyin sudan qanunsuz istifadə hallarının aşkarlanması və aradan qaldırılması məqsədilə xüsusi qruplar yaradılıb. Həmin qrupların araşdırmaları nəticəsində Suraxanı rayonundakı bəzi obyektlərin sudan uçotsuz və sayğacdan kənar istifadə etdiyi müəyyənləşib. Məlum olub ki, Hövsan qəsəbəsi Oktay Şabanov küçəsində yerləşən bir neçə obyektin su təchizatı şəbəkəyə qanunsuz qoşulan xətt vasitəsilə aparılıb. Hövsan qəsəbəsi Oktay Şabanov küçəsi eyni sahibkara məxsus 4 qeyri yaşayış obyektləridir. Heç birisinin müqaviləsi yoxdur. Texniki şərt almadan, Azərsu ilə müqavilə bağlamadan qeyri-qanuni sudan istifadə edirlər. Tərəfimizdən akt tərtib ediləcək və su xətləri mənbədən dayandırılacaq. Bir neçə fərdi evin sahiblərinin də sudan qanunsuz istifadə etdiyi məlum olub. Bununla yanaşı Əmircan qəsəbəsində qanunsuz su satışı həyata keçirən su daşıyan maşın aşkarlanıb. Nəqliyyat vasitəsinin sahibi öz fərdi yaşayış evinin xəttindən küçəyə çıxış verib. Bu xətt vasitəsi ilə maşınını dolduraraq ayrı-ayrı vətəndaşlara su satıb. Aşkarlanan hər bir fakt üzrə zəruri tədbirlər görülüb, özbaşına çəkilmiş xətlər və qoşulmalar ləğv edilib. Sudan istifadə qaydalarının tələblərinə uyğun olaraq qanunsuz istifadəyə görə dəymiş ziyan hesablanıb. Ümumilikdə isə bu ilin yanvar-noyabr aylarında içməli sudan qanunsuz istifadə ilə bağlı 13.993 fakt aşkarlanıb. Nəticədə 4.064.000 kubmetr həcmində su sərfiyyatı bərpa olunub. Sabir Bilalov, ASTV Xəbər. Belə, hörmət tamaşaçılar, növbəti buraxışımız gecə saat 12-də efirdə olacaq. Görüşmək ümidi ilə. Sağ olun.